Əzim istərlər, bax heç belə malı heç vaxt bizim mağazada görməmişsiniz. İnşallah mağazamıza gəlin. Çeşidi, sayı çox olan maldır. Sədərəkdə bax 5-ci sırada 2-ci korpus. Mağaza 20. Hər gün bax belə mallarımız gəlir. Görürsünüz bax arabalarımıza istəmişik. Mağazaya gedirik. İnşallah sabahları, bu gün ayın 30-udur, sabah səhər. Bax, 30 noyabr. İndi çeşidləri mağazada mən açıb bir-bir hamısını göstərəcəm. Özünüz də baxacaqsınız ki, mallar necə mallardır. Paçka, pres hamısı. Hani heç yerdə olmayan, heç yerdə görülməyən mal bizdə 3 manatdır. Axşamdır bax, hələ saat 6-da yeni malımız yəni. Ünvana çatdıq. Malları indi görəcəksiniz inşallah. Nümunəsini indi mən açıb göstərəcəm hamısını. Amik. Qardaş, qaymaq deyib bunlar, qaymaq. Yəni gördün də mallarını, amik. Bax, mala bax. Qaymağa bax. Hələ bunun ardı sabah, deyin amik. Namik, bunun ardı hələ, axşama düşdü, bunun ardı hələ sabah, deyin. Bunları paçıqı ilə qoyun qırağa. Heç kimə göstərmir. Sabahları, müştərilər bunları qırığın eləyəcək. 20 manatlıq mallar da Allah hamd olsun. 3 manat. Bəli, gələrsiz, görərsiz. Aç, vermə heç kimə. Sağ ol, Allah köməyin olsun. Yəni, bunları açım, indi bir-bir hamısını göstərim. Yəni, bu mal... Dava elədim, dava. Bu mal üstündə qırğın elədim. Dedim, bu mal heç kimə gedə bilməyəcəm. Mən çıxımı alın, yoxdur. Dedim, bu malı heç kimə verməyəcəm. Buna bax. Liboysun, ha. Hansı birini açırsan, 20 manatlıq maldır. Hansı birini açırsan, 20 manatlıq maldır. Nami, sağ ol, Allah canını sağ eləsin. Sağ ol, Allah köməyiniz olsun. Çox sağ ol. Buna bax. 40 manatlıq, 50 manatlıq maldır, yalnız. Buna bax. Hamd olsun Allaha, sübutu ilə, ha, qoy gözlərinə girsin o, bizi pisləyənləri. Qoy gözünə girsin ki, necə maldır, hə? Ged ora, hə, bir dənə oran içəri yığım, söylə, qutardı, getir. Mənə heç nə lazım deyir, əziz qardaş. Hə, lazım olsa deyəcəm mən sənə. Hə, yaxşı. Yaxşı. Bax, mala. Şölə, qaymaqdır. Hamısı qaymaq maldır. Burada bir dənə Allah haqqı pis malı yoxdur. Bir dənə pis malı yoxdur. Videonu çək. Saxlamışam. Yox. Stop eləmədim. Hə? Hələ. Allara baxdım. Dava. Sabahları tezdən, saat, bax, bu gün ayın 30-udur. Sabah tezdən mağazada olun. 050-771-9355 əlaqə nömrəmizdə əlaqə saxlayın. Mağazaya gəlin. Yəni, nə deyim, valla, bu malı qaçırtmaq sən ağılsızlıqdır, xanım. Sabah saat 9-da mağazada olun, 10-da mağazada olun. Sabah tezdən bu malların hamısını açacağım. Görəcəksiniz. Bax, çeşidlərə bax. Abicim, çeşidlərə bax. Lan, bu nə? Ay Allah, bu nə gözəllikdir. Ay Allah, bu nə qəşəbət alaqdadır belə. Bax, mala. Bax, jaketə bax, qalın jaket. Yum mal, buna bax, qalın yum. Toxunma mallar, hamısı 3 manata. Yəni 20 manata, 30 manata satılan mal bizdə 3 manata. Yum mallar. Qalın yum toxunma mallar. Bunlar hamısı mankinlərə.
Hamısını bildim. Sayıp sayıp saymak lazım bu sırada mankenler. Bir. Sədərə Ticaret Mərkəzindədir. 5-ci sırada, bax, 2-ci korpus, mağaza 20, 050-771-9355 əlaqə nömrəmizdir. Əlaqə saxlayın, mallarımızı görün.